tanrı dünyaya sensen padişah. Biz küçük ben değil, sen büyük Allah. Tek sene sığınır her yüksek, alçak. Her varlık yokluktur, sen varsan ancak. Yukarı aşağı her göze çarpan. Ne varsa onları sensen yaradan. Sensen her birliği bize öğreden, torpağın köksünde kalem işleden. Müğennim bu gece çemki saz et. Məni bu dar yoldan qəmdən xilas et. Bəlkə genişləsin açılsın yolum. Köçüm bu daşlıqdan asuda olum. İnsan yem dalıncaq qaçmasın gerek. Quş ayıq olsun zirəkdən zirək. Çalış insanları işinə yara. Geyinsin əməlindən dünyaya zəxara. Aşıqam əmrini ver, aşıqa nalənə gülüm, yanına ya gəlim əqil ilə ya divana gülüm. Sevirəm qəlb ilə canım kimi cananımı mən, ölərəm ya yetərəm sən kimi canana gülüm. Sən dost olmağıma cümlə şəhər düşman olub, məni əf eylə, baxıb bir belə düşmənə gülüm. Harda görsəm səni zülfümdən öpüb yalvarıram, aşıqam aşıqa yoxdur yazı divana gülüm. Sensizem, senden uzak kimsene düşsün demerem. Yetmeyir el sana, yok sabır da hicrana gülüm.